Gəncədə narkotik vasitə saxlamaqda şübhəli bilinən şəxslər saxlanılıb. Gəncə şəhər baş polis idarəsinin cinayət axtarış idarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində qanunsuz olaraq narkotik vasitə saxlamaqda şübhəli bilinən Gəncə şəhər sakini əvvəllər məhkum olunmuş Elsəvər Əmirov saxlanılıb. Əmirovun yaşadığı mənzilə baxış zamanı oradan xeyli miqdarda narkotik vasitə olan heroin və metamfetamin aşkarlanıb. Elsəvər Əmirovun şəhər ərazisindəki fərdi yaşayış evinə baxış keçirilən zaman oradan bir ədəd selefon bükümdə çəkisi 26,83 qram narkotik vasitə olan heroin, ümumi çəkisi 27,31 qram olan müxtəlif selefon bükümlərdə narkotik vasitə olan metamfetamin aşkar edilərək götürülüb. Saxlanılan şəxs maddi sübutlarla birlikdə istintaqa təhvil verilib. Faktla bağlı Gəncə şəhər baş polis idarəsinin istintaq və təhqiqat idarəsində Azərbaycan Respublikasının cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Gəncə polisinin keçirdiyi digər bir əməliyyat tədbirləri ilə şəhər sakini Zahir Hüseynovun üzərindən 28 qram narkotik vasitə olan qurudulmuş marihuana aşkar edilərək götürülüb. Keçirilən istintaq əməliyyat tədbirləri nəticəsində onun şəhər ərazisində sahibsiz yarımtikildə gizlətdiyi 3 kilogram 490 qram qurudulmuş marihuana da aşkar edilərək götürülüb. Azostan yenə bir çinməyə getmişdim oradan. Gördüm, yığdım, gətdim. 3 nömrəli xəstəxananın həyətində dağılmış bir otaq var. Orada şifrenin üstə qurutdum, yəni özüm çəkməyə görə. Xəstəsiyəm. Faktlarla bağlı Gəncə Şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində araşdırmalar davam etdirilir.